bugün parlamentin iclasında dövlət satınamaları ilə bağlı yeni qaydalarla ətrafında müzakirələr aparılacaq. Ümumiyyətlə, Azərbaycanda daha çox məhkəmə çəkişmələri məhz bununla bağlıdır. Dövlət satınamaları sayəsində baş verən problemlər. Problemləri necə həll etmək lazımdır? Yeni qaydalar nədən ibarət olmalıdır və qanuna daha çox nələri əlavə etmək lazımdır, elə hüquqşünasla danışaq. Bəli, Vəkillər Kollegiyasının üzvü Seymur Yusifli bu suallara cavab tapmağımızda kömək olacaq. Seymur bəy, zəhmət olmasa buyurun studiyamıza. Hər vaxtınız xeyir olsun, salamlayıram. Salam, hər vaxtınız xeyir, hərinizi salamlayıram. Xoş gördük. Elə son vaxtlar, daha doğrusu son illər, elə bu məsələ ilə bağlı məhkəmə problemləri, məhkəmə işlərinin sayı artıb. Əsasən, hardadır problemlər? Söhbət burada, mən güman edirəm ki, torpaqların dövlət ehtiyacları üçün alınmasından gedir. Burada iki cür problem mövcuddur. Mən istəyirəm bu məsələyə bir genişləndirici izah verim. Torpaqların qiymətləndirilməsi, dəyərləndirilməsi və sənədsiz evlərin alınması, sənədsiz torpaq sahələrinin. Biz bilirik ki, bugün Respublika ərazisində kifayət qədər sənədsiz tikilən yaşayış evləri, zəbt olunmuş torpaq sahələri mövcuddur. Yəni, bu bir faktdır. Torpaq sahəsinin qiymətləndirilməsi zamanı həmin sənədsiz yaşayış sahələrinin və torpaq sahələrinin qiymətləndirilməsində problemlər yaranır. Biz bilirik ki, mülkiyyətdə olan torpaq sahələri və ya icarədə istifadə olan torpaq sahələrinin müəyyən məbləğdə kompensasiya ödənilir. Həmin kompensasiyanın məbləği torpaqların dövlət ehtiyacları haqqında alınması haqqında qanun 58-ci maddəsində təsbit olunur. Lakin bizdə belə bir xüsusiyyət formalaşıb ki, əgər o qanunsuz tikilidirsə, ona hansısa bir kompensasiyanın ödənilməsi də çətin məsələyə çevrilir. Lakin 2004-cü il tarixli Önər Yıldızın Türkiyə qarşı işində Avropa Məhkəməsinin prezident hüquqlarında təsbit olunmuşdur ki, əgər tikili qanunsuzdursa və 5 ildən artıq həmin sahədə qanunsuz yaşayıbsa, artıq həmin hüquqlara susulubsa, onun mülkiyyət hüququ orada tanınmalıdır. Qanun zəbt etsə belə, əgər tikibsə, tikinti zamanı göz yumulubsa, hər hansı bir müdaxilə olmayıbsa, artıq onun mülkiyyət hüququ orada tanınmalıdır. Biz bilirik ki, Roman Alman hüquq sistemində susmaq razılıq əlamətidir. O qanunsuz tikilinin ikinci zamanı necə göz yumulubsa, təbii ki, kompensasiyanın ödənilməsi zamanı, o kompensasiya məbləği ödənilməlidir. Gələk misal icarə məsələsinə. Belə bir hallar olur ki, mən icarədaram, torpaq sahəsindən istifadə edirəm. Torpaq məcəlləsinə əsasən 11 aydan artıq davam edən torpaq icarəsi müqaviləsi daşınmaz əmlakın dövlət reyestrinə qeydiyyatdan keçməlidir. Qeydiyyatdan keçmirsə və həmin torpaq sahəsi dövlət qurumları tərəfindən alınırsa, qeydiyyatdan keçmədiyinə görə bu halda da müəyyən problemlər yaranır. Lakin Konstitusiya Məhkəməsinin plenumu, müvafiq plenum qərarında bu məsələyə də aydınlıq gətirilmişdir ki, Konstitusiya Məhkəməsinin plenum qərarı da qeyd edir ki, qeydiyyata alınmırsa belə onun hüquqları mütləq müdafiə olunmalıdır. Həmin Konstitusiya Məhkəməsinin plenumunda da o məsələ öz əksini tapmışdır. Bəzi hallarda isə qiymətlə bağlı. Qanun necə onu tənzim edir? Qanunvericilik deyil ki, torpaqların dövlət ehtiyacları üçün alınması haqqında qanun 58-ci maddəsi. Biz bilirik ki, torpaq dövlət ehtiyacı üçün alınırsa, Nazirlər Kabineti onunla bağlı qərar olmalıdır və daşınmaz əmlakın dövlət reyestr xidmətindən alınan ərazi və sərhədlər mütləq qeydiyyatdan keçməlidir. Qeydiyyatdan keçdiyi tarixdən əvvəlki 3 ay müddətinə notariusda həmin torpaq sahəsinin yerləşdiyi ərazidə aparılan alqı-satqı müqaviləsinin ən yuxarı dəyərinin orta hesabı götürülür. Misal üçün, ən yuxarı məbləğ olub 100 min manat, orta hesab 50 min manat götürülür və o hesabla kompensasiyalar ödənilir. Mən düşünürəm ki, dövlət özü kifayət qədər ondan bağlı ədalətli mexanizm müəyyən edib. Sadəcə, belə deyək, əgər ictimai münasibətlər varsa, mülki hüquqi dövriyyə varsa, mütləq orada problemlər yaranır. Təbii ki, bəzi insanlar həmin məbləğdən narazı qala bilərlər. Ancaq son dövrdə, misal üçün, biz şahid olduq Yasamal ərazisində, Sovetski ərazisində. Mən şahid oldum özüm. Yəni, evin kvadratı 1500 manatdan bazar qiyməti üzrə dəyərləndirdilər, dövlət tərəfindən alındı. Mən kifayət qədər, mən bu deyə bilərəm ki, tamamilə ədalətli dövlət əmrəmidir. Bəs narazılıqların səbəbləri nələrdir? Bilirsiniz, insanlar, insan elə bir, belə deyək, varlıqdır ki, hər zaman bir narazılıq olmalıdır. Narazılıq səbəbi təbii ki, kompensasiya məsələsində, rəqəmlərdə, qiymətdə, bir də sənədsiz ev məsələsində. Mən əvvəldə də qeyd etdim. Sənədsiz ev məsələsində bəli problemlər yaranır. Onun da məsələnin həlli necədir? Avropa Məhkəməsi ona artıq qiymət verib. Mən hesab edirəm ki, əgər tikinti zamanı hər hansı qurum tikintinin qarşısının alınması ilə bağlı müdaxilə etməyibsə, göz yumulubsa onun qanunsuz tikintisinə, necə olur ki, kompensasiyanın ödənilməsi zamanı mən problem yarada bilirəm? Göz yumuşamsa, tikibsə, deməli mən kompensasiyanı ödəməliyəm. Deməli, həmin şəxslərə kompensasiya ödənilmədiyi üçün narazılıqlar müəyyən mənada ortaya çıxır, sözünüzdən belə çıxır. Kompensasiyanın ədalətli ödənilməsi, bilirsiniz, bir qayda olaraq kompensasiya ədalətli ödənilir.
Ancaq ola bilmirsiniz. Bu elə bir dövriyədir ki, hər şey sadə əqrəbi ilə işləyə bilməz. Təbii ki, problemlər yarana bilər. Ola bilər ki, həqiqətən, misal üçün, dövlət özü mexanizm müəyyən edir. Deyir, ən yüksək qiymətini orta bazar, orta hesabını götür. Ola bilər insandır, düşünür ki, 1500 azdır, daha artıq olsun. Bilirsiniz, insanların özündə də bir xüsusiyyət var ki, həm biz hər zaman insanlarımız da istəyir ki, biraz daha artığına. Seymən, mən və yaxud da kimsə bu əraziləri, dedin, yasma nümunəsi dediniz, burada yaşayıram. Bu mənim şəxsi mülkiyyətimdir və konstitusiya hüququm var. Mən istədiyim qiymətə bu ərazini sata bilərəm. Və bu mənim hüququmdur, mənim mülkümdür. Yəni orada aidiyyəti qurumlar tərəfindən 1500 manatlıq bir əmlakı qiymətin qoyulması axı doğru deyil. Və digər bir məsələ, sizin dediyiniz kimi, mən burada qeyri-qanuni yaşayıram, 10 illərdir yaşayıram və bu mənim səhvim deyil. Aidiyyət qurumlar bu işlə məşğul olmalıdır. Baxın, bütün bunlar necə tənzimlənməlidir? Mən bir axı əvvəldə də qeyd etdim. Əgər mənim səhvim deyil, bəli, mən tikinti işlərini aparan zaman, əgər tikinti işlərin dayandırılması ilə bağlı hər hansı müdaxilə olmayıbsa, və bayaq qeyd etdim, Avropa Məhkəməsi də artıq bu məsələyə öz münasibətini bildirib. Təbii ki, mənim burada kompensasiya mütləq şəkildə ödənməlidir. Qaldı ki, siz dediniz tərəfin təklif etdiyi qiymət məsələsində. Əslində torpaqların dövlət ehtiyacları üçün alınması zamanı tərəfin özünün təklif etdiyi qiymət müəyyən olunmur. Bizim həm mülki qanunvericilik, həm Azərbaycan Respublikası Konstitusiyasının 29-cu maddəsinə görə qanunla şəxsin mülkiyyət hüquqları məhdudlaşdırıla bilər. Bu hansı hallardır? Misal üçün, rekvizisiya ola bilər, torpaqların dövlət ehtiyacları üçün alınması zamanı ola bilər. Torpaqların dövlət ehtiyacları üçün alınması zamanı konkret olaraq qanun müəyyən edir ki, alqı-satqı qaydaları yox, yəni tərəfin özünün təklif etdiyi qiymət yox, sırf bazar qiyməti olmalıdır. Onu artıq qanun müəyyən edir. Sizə yanaşma doğrudurmu? Bəli. Yanaşma doğrudurmu? Bilirsiniz. Dünya təcrübəsində siz danışdınız. Mən bu əmlakı satmaq niyyətim yoxdur. Mənim məhsulumdur və mənim əmlakımdır. Konstitusiyada bayaq dediyimiz kimi, mənim hüququm qorunmalıdır. İstədiyim qiymətə diktə edə bilərəm. İndi bir məsələ mən sizin nəzərinizə çatdırım. Sovetskidən başladıq, elə mən Sovetskinin də məsələni şey demək. Hər kvadrat metrə məndə olan məlumata görə 1500 manat pul ödəndi. 1500 manat. Bugün yeni tikilmiş binalarda 1500 manatdan da daha aşağı kvadrata görə yaşayış sahəsi əldə etmək mümkündür. Bunun, mən düşünürəm ki, burada ədalətsizlik yoxdur. Əgər 1500, yeni tikilmiş binada 1500 kvadrat metrə, misal üçün biz gedib özümüz 1500 kvadrata həmin ərazidən yaşayış evi alardıq mı? Almazdıq təbii ki. Yəni, real baxmaq lazımdır məsələyə, real yanaşmaq lazımdır məsələyə. 1500 manata hətta daha aşağı qiyməti yeni tikilmiş binada ki, yeni tikilmiş mənzil almaq olar, daha yaxşı mənzil almaq olar və dövlət ona təmin etdi 1500 manatı. Mən hesab edirəm ki, həmin rəqəmlər, ödənilən məbləğlər tamamilə ədalətlidir. Hə, ola bilər ki, misal üçün, tikintinin bir hissəsi qanunsuz olar, o qanunsuz tikili üzərində hansısa kompensasiyanın ödənilməsində problem yaranar və ya ümumiyyətlə ödənməz. O halda vətəndaşın özünün hüququ var ki, həmin qanuna əsasən, bayaq qeyd etdiyim qanun 90 gün müddətində həmin məsələni məhkəmə qaydasında mübahisələndirsin. Bəs məhkəmə çəkişmələri, vaxtımız çox az qalıb. Bir dəqiqə ərzində istəyərdim bu sualıma da cavab verəsiniz ki, məhkəmə çəkişmələri adətən necə sonlanır? Yəni qanunvericilik həmin o qanunsuz dediyiniz ərazilərə görə onlara kompensasiya ödənilməsini təmin edirmi məhkəmələr zamanı? Vətəndaşlar adətən kompensasiya məsələsini mübahisələndirir. Vətəndaş qeyd edir ki, mənə ödənilən kompensasiya məbləği ədalətsizdir, yəni daha aşağı məbləğdədir. Bu halda necə olur? Sübut etmə vasitələri var. Məhkəmə özü ekspertiza təyin edir və ekspertin rəyinə əsasən müəyyən edir ki, həqiqətən həmin ərazidə son 3 ay müddətində deməli, ən yuxarı satılan yaşayış sahəsinin qiyməti bu qədərdir, onun orta məbləği bu qədərdir. Və qanunvericilik konkret olaraq o tənzimləndiyindən və o həqiqətən dövlət qurumu, yəni alan orqan tərəfindən həmin məbləğin ödənişi həyata keçirilirsə, burada hər hansı bir qanunsuzluq yoxdur. Yox, əgər ekspert rəyinə əsasən məhkəmə müəyyən etsək, yox, orta qiymət misal üçün deyək 50 min manatdır. Lakin alan orqan tərəfindən 20 min manat ödənilib, hə, o halda təbii ki, məhkəmələr vətəndaşın hüquqlarını müdafiə qoruyur. Çox sağ olun, minnətdarıq sizə.